Dövlət Gömrük Komitəsinin sədri Aydın Əliyev iş adamları ilə keçirilmiş görüşün təfərrüatlarını açıqlayıb. Komitə sədri deyib ki, bu sahibkarlarla son 3 ayda keçirilmiş ikinci görüşdür. Rəsmilərin iş adamları ilə əsas müzakirə mövzusu da ticarət dövriyyəsində baş verən dəyişiklik və idxal-ixrac prosesi zamanı yaşanan problemlər olub. Ölkədə deməli ticarət dövriyyəsi ilə bağlı, müxtəlif növ malların artıb azalması ilə bağlı və s. sahibkarların ümumiyyətlə iş şəraitindən, mövcud olan qanunvericiliyindən, gömrük orqanının və rəsmiləşdirilməsindən üzləşdiyi və üzləşmədiyi problemlərlə bağlı fikir mübadiləsi apardıq. Əsas məqsəd o idi ki, iş adamlarının yəni sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi ilə bağlı təkliflərini dinləmək və bunlar rastlaşdıqları problemləri araşdıraraq yerində həll etmək idi.